Dölün inkişafdan qaldığını necə bilmək olar? Belə bir sual gəlib bizə ki, dölün inkişafdan qaldığını necə bilmək olar? Əlbəttə ki, siz hamiləsinizsə və hamiləliyin inkişafdan qalmasından şübhələnirsinizsə, bunu təsdiq etmək üçün ən yaxşı üsul ultrasəs müayinəsinə getmək və yaxud da XG adlanan bir analiz var, onu 48 saat aralıqlarla vererek artışına bakmaktır. Bu zaman artık bilebilirsiniz ki hamilelik normal inkişaf edir yoksa yok. Mesela XG artışınız normal değilse veya da eksine azalırsa, ultrasəs müayinəsində döl yumurtasının görüntüləri yaxşı deyilsə, bu zaman dəqiqliklə bilərsiniz ki, hamiləlik inkişafdan qalıb. Əgər bunları etmək imkanı yoxdursa, ev şəraitində hissiyatlarınıza əsasən necə bilmək olar? Əlbəttə ki, bu hissiyatlar çox şərtidir. Hansısa qadında bunlar ola da bilər. Hansısa qadın ümumiyyətlə hamiləlik əlamətlərini hiss etməyə bilər. Amma hamiləlik əlamətlərini hiss edən qadınlarda inkişafdan qalma zamanı bir sıra hissiyatlar olur ki, bunlar hansılardır? Birincisi, bunlar süd vəzlərinin gərginliyinin birdən-birə itməsi, yəni birdən-birə sanki yumşaqlaşması, boşalması kimi bir hissiyatdır. İkincisi, məsələn, iylərdən iyrənmə, qusmalar, ürək bulanmalar dünənə qədər tutaq ki, var idi, amma birdən-birə qəfil onlar dayanır və kəsilir. Sanki qadın özünü birdən-birə hamilə deyilmiş kimi hiss edir. Və yaxud da hamiləlik testlərində tutaq ki, əvvəl iki xətt və yaxşı iki xətt çıxırdısa, tünd iki xətt çıxırdısa, sonraki testlərdə artıq ikinci xətt zəifləməyə, solğunlaşmağa və hətta itməyə başlayır. Və bundan başqa, əgər aybaşı gecikməsi varsa, hamiləlik testləri müsbət olubsa, hamiləlik əlamətləri varsa və bunun da üzərindən bir vaginal qanama başlayırsa və yaxud da qəhvəyə axıntı başlayırsa, bu da hamiləliyin inkişafdan qalma əlaməti ola bilər. Amma dediyim kimi, bu əlamətlər, bu hissiyatlar çox şərtidir. Hansısa qadında ola da bilər, kimdəsə olmaya da bilər və bunlara arxayın olmaq qətiyyən olmaz. Ümumiyyətlə, hamiləliyi bilən kimi, hamiləlikdən şübhələnən kimi mütləq həkim müayinəsinə yubatmadan getmək lazımdır.